Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Paytaxtda və bölgələrdə quzu və mal ətinin qiyməti yenidən yüksəlib. Lakin bu bahalaşma sanki ənənəyə çevrilən bayram qabağı süni qiymət artımı ilə bağlı deyil. Artıq kənd cəmaatına heyvan saxlamaq sərf etmir. Əvvəl 10 baş heyvan saxlayırdıq, indi 2-3 heyvanı saxlamaqda çətinlik çəkirik. Çünki yem bahadır, deyə fermer Hikmət Səfərəliyev qeyd edib. Əhaliyə şairə xəbər, buna hamı sevinəcək, rəsmi. Azərbaycan vətəndaşlarının vizasız gedə biləcəyi ölkələrin siyahısı yenilənib, Henley Partners şirkətinin reytinginə əsasən azərbaycanlılar 66 ölkəyə vizasız səfər edə bilərlər, amma viza şərtləri fərqlidir. Bəzi ölkələr üzrə vizanı elektron qaydada, bəzilərində hava limanında almaq olar, bəzilərində isə vizaya ehtiyac yoxdur.